Şeyin, tabiat neçiyle böldürür? Hansılarda? Canlı tabiat, cansız tabiat. Aferin sana. Aynen. Canlılara neler ait? Neler canlı olur? İnsanlar, hayvanlar, bitkiler. Aferin sana. Fahri, bitkinin formları hansılardı? Ağız formasında, çoğu formasında, at formasında. Sevgi, ağacın isimlerini sayar. Ağacın isimlerini, çöçüğü, cövdesi, dağı, yabarı, isteyin, neler? Aferin sana. Mehmet, meyveler harada bitir? Meşe'de baba. Meyvelerden ne hazırlıyorlar? Murabba, cev, kompot. Aferin. Biz Ömer, meyvelerin neyine göre birbirinden farklandırırlar? Damla göre, bence göre, formasına göre. Formasına göre. Zeynep, hangi meyvelerin terkibinde demir var? Almanın. Biz hangi meyve de bizi o gripten koruyor? Portakal. Hangi meyve de bizim kanımızı artırır? Nar. Nar, aferin. Biz o hangi terebezdi ki bizim boyumuzu uzadır? Çöç. Çöç, aferin. Biz hangi terebezdi ki o bizim kanımızı artırır? Tumudur. Aferin sana. Aferin kızma. Kuru meyveler hansılardı? Goz. Goz. Fındık. Sakin, sakin. Goz, fındık, badem. Sonra? Şabalık. Daha sonra? İşte. Değil fındık. Aferin sana. Ayhan, en büyük diye meyve hansıdır? Karpuz. Karpuzun insana faydası nedir Ayhan? Karpuz ne yiyor? Bedenimizi temizliyor. Neye göre Ayhan? Çünkü onun içinde çoklu su var. Aferin sana, çoklu su var. Gile meyveler saya. Karpuz, muru, çiğdem, üzüm, kavanoz, lanma. Aferin sana. Şey, Azerbaycan Respublikası'nın devlet rengizleri hansılardı? Bayrak, dev, hem. Aynı bayrağımızın ne rengi var? Mavi, kırmızı, yeşil. Fatih, mavi renk neyi bildirir? Tükün. Kırmızı renk? Nasıl? Yaşıl renk? İstanbul. Aferin sana. Sevgi, himnimizin musikisini kim yazır? Ben yazıyorum. Sözlerini kim yazır? Mehmet Cevat. Mehmet Cevat, Mehmet. Prezidentimiz kimdir? İlham Aliyev. Ulu önderimiz? Heydar Aliyev. Aferin sana. Vatanımız nedir? Azerbaycan. Ve sen hansı şehirde yaşıyorsun? Şubayşan. Azerbaycan'ın paytaxtı hansı şehirdir? Bakı şehirde. Azerbaycan hansı denizin sahilinde yerleşir? Xəzər denizinin. Zeynep, əmi kime deyirlər? Atamın qardaşına. Bəs bibi kime deyirlər? Atamın bacısına. Bəs əmi, dayı kime deyirlər? Anamın qardaşına. Bəs xala kime deyirlər? Anamın bacısına. Aferin Zeynep'e. Niyat be, sen de görüm şehirde ne olur oğlum? Maşınlar. Əyləncə mərkəzdə böyük bilanlar, şıxoklar. Sonra? Əyləncə mərkəzlər. Bu demişdin. Yaxşı, Ayxan, sən mənə də görüm, kətdə nə olur oğlum? Çayda, meşədə, fermala. Sonra? Dalmana, kiçik-kiçik evlər. Aferin sənə. Yaxşı. Ayxan, sən mənə de görüm. Əlifba nəyə deyilir? Hərfləri sıranın düzülüşünə əlifba deyilir. Aferin. Əlifbamızda neçə hərf var? 32. Neçə səs var? 34. 34. Əlifbanın birinci hərfi hansı hərfdir? A. A hərfidir. Aynen, hərf nədir? Hərf səslərin işarəsi. Aferin. Hərflər nə üçün yaranmışdır? İnsanlar bildiyinə yazsınlar, ayaqa. Aferin sen. Sevgi, sen nerede görürüm? Sesler iki yere bölünür. İki. Hansılardır? Sami sesler, sahi sesler. Aferin. Mehmet, sahi sesle sami sesin farkı nedir? Sahi sesler uzanır, sami sesler uzanır. Aferin. Ömer, her bir sesin farkı nedir? Her bir yazılık göre ses değil, değiştirir. Zeynep, A sesiyle başlayan meyve adları ne? Alma. Sonra? Alma. Sonra? Aferin sana, aferin sana. Nihat, N sesiyle başlayan bilirim meyve adı ver. Alma. N sesiyle başlayan bilirim meyve adı ver. Ayxan, köməklə. Nar, aferin sana. Bəs Ayxan, sen bana A sesiyle başlayan heyvan adları ver. Ayı.
Aslan, at. Aferin sənə. Ayxan, bizim üçün şiirimizi de Əziz anam şiirini. Əziz anam, can anam, mənim mehriban anam, ağzı budur hər səhər, sənlə əvvəl oyanam, gecələr oyaq anam, ömürlə də yaq anam, istərə tök bir qoldu dayanam. Aferin sənə. Sevgi, buyur bizim üçün deyirsən. Buyurun. Ana, yurdumuz Azərbaycan. Yurdumdur Azərbaycan, qoluyam, qanadıyam, o mənim doğmanam. Mən onun övladıyam, ona mənim atam da, anam da, ana deyir, ona mənim nənəm da, babam da, ana deyir. Ev biricisən mənimsən, yurdum, yuvam, məskərimsən, anam doğma, vətənimsən, ayrılarmı könül zaman, Azərbaycan, Azərbaycan. Mən bir şəksən bir ana, odur ki, bağlıyam sana, hansı sən də, hansı yana, hey etsən da, yuvam sənsən, elin günüm, obam sənsən. Hər gün sən, həvəsən, bahçaya yollanırıq. Burada oyaqlarla doyunda oynayırıq. Bu dolma bahçamızda hər gün böyürük bir. Qanaq atır ağzımı, daim güdür üzülmüş. Aferin sənə. Ayxan, buyur Bakı şeyini deyək. Adın gəcək dadaqlarda, yaxınlardan uzaqlarda, şəhətim var. Hədiyada, gözəl Bakıya, gözəl Bakıya. Aferin sən Ayxan. Zeynəb, buyur kəndimiz şeirin deyək, bəkdən. Yaşım işəri, ömrüm işəri, sevirəm sənəm, gözəl kəndimi, qanlı davam, bağlı davam, sevirəm sənəm, gözəl kəndimi. Aferin sən. Gündə qaldırır məni, atam çiğinlərinə, anamı çox sevirəm, atam əzizdir mənə. Atam? Atan balasın, anan sonasın, hər kisi söyləyik, ana dinasın. Əziz anam, can anam, mənim mehriban anam. Arzım budur, hər səhər səndən əvvəl oyanam. Gecələr oyaq anam, ömrümə dayaq anam. İstərəm tez böyüm, qulluğunda dayanam. Aferin sənə. Aynen buyur, bahçada şiirində. Hər gün səhər həvəslə bağçaya yollanırıq. Bu dolma bağçamızda. Burada. Burada oyuncaqlarla doyunca oynayırıq. Dolma bağçamızda hər gün